Salam, sizi növbəti işimizlə tanış etmək istəyirəm. Bu Ağşəhərdəki layihəmizdir və burada biz bir konturlu Ariston quraşdırmışıq. Həmçinin burada Ariston boileri var. Bunu yerə qoymamaq üçün boilerin asılma modelini quraşdırmışıq. Boiler həm elektriklə çalışa bilir, həm də qazan vasitəsilə qızdırıla bilir. Burada dokari sirkulyasiya nasosu istifadə edilmişik və bağlantılar da bu şəkildədir. Genləşmə çəni boiler üçün, soyuq su qrupunda reduktorumuz, filtrimiz, yumuşaldıcı üçün yerimiz. Və buraya 220 kvadrat metr yerdən isitmədir. Burada bizim hidravlik bölücümüz var. Onu tərsinə qoymuşuq ki, yer tutmasın. Altında da 25-8 inverterli nasos. Alika sifonumuz və ikili baca sistemi. Bacanın biri havanı götürür, biri atır. Bu da ona görə həll olunur ki, bizim ora kimi təxminən 7 metr məsafəmiz var və xeyli döngələrimiz var. Ona görə də bacanın biri dəm qazlarını çölə atır, buradan isə təmiz havanı götürür.